The Dark NLP komandası. Əhməd bəyin ofisində. Əhməd qol çəkmir. Bəli, gəlin qol çəkin. Bəli, bəli. Əhməd kim ofisində də o çəkmir. Hər kəs qol çəksin. Qara dəftərə qol çəkin. Qara dəftər. İndi sən. Və tam qazla Dark NLP davam edir. Tam qazla. Deyirəm ki, doktor şəkil paylaşır. Doktor, necə siz də qol çəkməyəsiniz? Ancaq mən qol çəkə bilərəm. Mən qol çəkdirirəm. Mən qol çəkmirəm. Sizin adınız yoxdur orada usta. Mənim adım ola bilməz orada. Çünki mən zaten mən olmağa qayıtdım. Xahiş edirəm. İndən belə mənim doktorun da adını yazaq. Bəlkə indi doktor olmayacaq. Biz onu gəlməyəcəyik. Elə şey ola bilməz. Doktor olmağa heç birimiz olmuruq. Belə də pis deyil, hə? Doktor olmaqda iclas. Dark NLP-nin necə deyirlər? Təhsisçi tembol və pəhləvan olanda vaxşı onun qayfı başladı. Yes, такой вариант. Личный пример. Yes. Yaşay. Evet.